Vətəndaş Cəlil Zabidov Təhsil Nazirliyi qarşısında təkədamlıq aksiya keçirib. O, siyasi fəaliyyətinə görə şərlənərək həbs olunduğunu, 5 ay həbsdən sonra müəllim olaraq iş tapa bilmədiyini bildirib. Təhsil Naziri Emin Əmrullayevə dəfələrlə müraciət etsə də müraciətlərinin cavabsız qaldığı üçün onun istifasını tələb edib. Təfərrüatlar video reportajda. Yardım rayonuna gəlmişəm. 280 km yol gəlmişəm Emin Əmrullayev Təhsil Nazirinə sözümü deməyə. Mən 2007-ci ildə müəllim işləyirəm, onun üçün stajım var. 2020-nin may ayının 21-ində həbs olunmuşam. 20-nin oktyabr ayının 21-i həbsdən çıxmışam. 2020-nin oktyabr ayının 22-sindən Təhsil Naziri Emin Əmrullayevə məktub yazıram, şikayət ərizəmi yazıram ki, mənim işimi bərpa elə. Heç bir şikayət ərizəyə baxmır. Vakansiyalar bütün gizlədibdir. Dəfələrlə yazmışam ki, vakansiyanı niyə gizlədirsiniz? Mənə cavab yazmır. Bir ayın birində, bu ayın birində öz Facebook hesabında yazmışdı ki, paylaşım edib ki, mən vətəndaşlarına, Cənub zonasının vətəndaşlarına görüşürəm. Mən də onlayn qeydiyyatdan keçdim ki, mən şikayətimi bildirim. Mənim kimi dəfələr, neçə nəfərlə insanlar qeydiyyatdan keçdi. Və görüş bitəndən sonra biz yazdıq onun paylaşımının altında. Şəkil qoyub paylaşıb ki, mən vətəndaşlarla görüşdüm. Sən yalan deyirsən, Emin Əmrullayev. Heç kimlə görüşməyibsən, yalandan 2-3 dənə şəkil çəkdirib paylayıbsan, heç bir şikayətə baxmırsan, vakansiyalar gizlənir, təhsil şöbəsində məktəbdə dərslər satılır pulla, sən bunların hamısını sən edirsən. Əgər işi bacarmırsan, istifa elə get. O kimsə bacarırsa gəlib otursun, işini görsün. Mənə tam dəqiq cavab vermir. Keçənlər mən bunlara şikayət yazdım ki, mənim işimi bərpa eləyim. Bunlar dedi ki, mənə sən gələn il vakansiya yer çıxan kimi birbaşa vakansiyada iştirak edib, gedib müəllim kimi işləyəcəksən. O illərdə vakansiyalar çıxdı, mən iştirak eləmək istədim, mənim orada qeydiyyata almadılar, iştirak eləyə bilmədim. Yəni, məni bir ildə alladırlar. Alladılar, yəni Emin Əmrullayev alladı, yalancıdır. Bütün vətəndaşlar girib onun səhifəsində, Təhsil Nazirinin səhifəsində baxmaq olar ki, yəni bütün təhsil sistemi, Azərbaycan xalqı bütün narazıdır bundan, bu işin bacarmır. Əgər işin bacarmırsan, çıx get kimsə gəlib bacaran otursun, işin görsün. Məni şərləyib həbs elətdirdi İlham Əliyevin hakimiyyətinin üzvləri. Həbsimi yatdım, çıxdım, problem yoxdur. Şərləmişdiniz, yollamışdınız, indi də gəlib işimi tələb eləyirəm. Mən qeyri-qanun heç bir şey istəmirəm, sadəcə haqqım olanı tələb edirəm. Mən 2020-ci ildə deputat seçkilərə qarşı, yəni sataşlara qarşı qalxdım. Rayonda olan öz başlanalar, yəni videolar çəkib paylayırdım ki, xalqın pulunu oğurlayırlar. Kartlar vardı ki, vətəndaşların kartları məmurlardaydı, onları çəkib paylayırdım. Ona görə mənlə prinsipə düşdülər, məni şərləyib həbs elətdirdilər. Emin Əmrullayev dəfələrlə qəbuluna yazısam da qəbul eləməyib. Mən 13 il stajım var, müəllim olmuşam. 5 ay həbsim olub. 5 ay həbsdən sonra dəfələrlə yazmışam ki, məni işimlə bərpa eləyin, işimə qaytarın. Mənim heç bir şikayətimə baxmırlar burada. Yəni, Emin Əmrullayev heç bir işə baxmır. Yəni, işinin ötəsindən gələ bilmir bir kəlmə, bir sözlə. Yəni, tək mən yox. Girib Təhsil Nazirliyinin rəsmi səhifəsində də baxa bilərsiniz. Emin Əmrullayevin səhifəsində də baxa bilərsiniz. Yəni, bütün şikayətlər var, şikayətlər var, şikayətlərə baxılmır. Nə mani olur? Kimsə maşın çıxarsan arada, burada sizə qatılır. Maşın çıxarsan qatılır. Emin Əmrullayev qəbul eləmədi mənə. Mən də Yardım rayonuna durub gəlmişəm bura, Emin Əmrullayev. Ya məni qəbul elə, mənim şikayətimə bax, ya da bacarmışsan istifa ver, gel. Qoy biz işimizi bilək. Təhsili məhv eləmişsən. Təhsil ocaqları rüşvət, xorluq, müəllim məktəblərdə, heç bir məktəbdə dərs keçilmir. Bütün vəsaitləri satırsan, bu vəsaitlər Yardım rayonu Üzqar kəndlərinin heç birisində kompüter yoxdur. Hani kompüterlər? Bazarda satırsan kompüterləri. Uşaq neyin əsr? Texnologiya dövründə uşaq kompüter tanımır, bilmir internet nədir, kompüter nədir. Məhv eləmişsən, xayiş edirəm, mənim istəyimi, tələbimi qəbul elə. Ya məni qəbul elə, şikayətimə bax, ya da istifa ver ki. Nə ki mənim, bütün Azərbaycan müəllimlərinin
şikayətlərin qəbul elə, şikayətlərinə gir, bax, görmürsən oradasan, dəfələrlə yazılıbdır sənin şikayətlərin. Yəni tapşırıq olunub ki, dəlilişə götürülməsi götürülməsi. Yəni mənim kimi həbs olunanlar var. 4 dənə, 5 dənə müəllim adı deyə bilirsə, adını deməyə ehtiyac yoxdur. Yəni 4-5 müəllim var. Mən 5 ay həbs olunmuşam. O 1 il, 2 il həbs olunan müəllimlər var, indi bu dəqiqədə işləyir müəllim. Çox gözəl işləsin, kim necə bacarı eləsin, kim pul verib gedir, kimi haqqla gəlir, kimi hər nə yoluna gedir getsin. Mən də yolum budur, haqqımı tələb eləyirəm, işimi istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.